Salam dostlar, kanalımıza hoş geldiniz. Böyle bir Muravə gəlib. Böyle bunun işləri nədir? Bunun burası əzilib. Gördüyünüz kimi üstünə yük qoyublar. Latokdan keçəndə vurub əzib onu bortunu. Bunun əsas işlərindən biri bura petlə yeri qopub. Böyle əyri kurçok ve bu petlə kimi olan kurçoku qopub bundan düzəldib vurmalıyıq ora. Sonra bunu burasında deməli, burasında bu boltun içinde burada yer var. Ortasında bir kopuk buradan olar sıvarkalanmalıdır. Bu da o ikisi de iki taraflı, ikisi de sıvarkalanmalıdır. Burada xırış işləri də var. Onlar da inşallah gedişatda çəkib göstərəcəm. Bu bolt yük vurulduğuna göre böyle qarınlıdır. Bunu düzəltmək lazımdır. Üstündən alt baxırsınız böyle qarınlıdır. O düzəlməlidir. İnşallah indi svarkalıq işlərimiz də var. Bunu eləyib. Əsas burada düzəldək buranı. Üstündən bir dənə beşlik profil təzədən buradan ora kimi beşlik profil atıb qalın belə svarkalayıcı. O əzik düzələndən sonra. Bir də bunu belə laqqıldayır da gedəndə belə. Belə bir şeydir. Bunu düzəltmək lazımdır. İnşallah düzəldib göstərəcəm sizə. Deməli belə dostlar, biz bu Muravəyə göstərmişdik, çəkmişdik əvvəlinə. İndi qalanı da çəkirik, nə əlavə elədik. Bunları bura svarkaladıq. Buralar çox oynayırdı. Bir ora, bir bura. Sonra bunu gördüyünüz kimi burası çox batmışdı, yük üstdən vurmuşdu, əzmişdi. Bunu düzəltmişik. Bir bağlaca burasında batıq qalıb. Onu da çıxardırıq inşallah. Profil əyilib. Burada da biraz əyrisi var. Bunu çıxardıb hamısını. Onun üstünə bir dənə beşlik qalın profil əlavə eləyəcəyik inşallah yenə də. Ama biz o profili hələ ki burada stoyka əvəz istifadə edirik. Bu profili inşallah ora əlavə eləyəcəyik. Bir də biz burada nə iş gördük dostlar. Baxın. Bura rezin əlavə elədik. Bura rezin əlavə elədik. Bir də bura köhnə pakrışkadan kəsib rezin əlavə elədik. Çünki gedəndə Muravə gedəndə bu burada başlayırdı. Burjun boş tərpənib çaq. Muravə boş vəziyyətdə olanda başlayırdı vurmağa. Çaq. Xoşa gəlməz səs eləyirdi də. Kənd yoldu, Quruntavoy yoldu gedəndə qrabilli yolda bu çaqqıldayırdı, səs eləyirdi boş-boşuna. Bir də ki kuzası vururdu. Burada belə bir kantlar yenə də pakrışkadan əlavə elədik. Kəsib belə pakrışka əlavə eləmişik. İçinə şey qoymuşuq ki bura oturanda baxın buraları görürsünüz vurub əzməsin. Arxaya da ora əlavə eləmişik. Dörd tərəfdən. Orada da var. Orada da var yenə də. 4 ədəd əlavə eləmişik. İndi o birisi purjunun da arasına şey qoymuşuq. Baxın aşağıda var rezin. Bir də yuxarıda kamerdən. Aşağıda pakrışkadan kəsib qoymuşuq qalın. Yuxarıda da kamerdandır. İndi inşallah o tərəfi də yığaq. Qoşulaq arxasında əziklərimizi düzəldək. Bir iki də svarkalıq yerlər var deyə buradan görünəcək. Bilmirəm görünməyəcək. Onları da svarkalamışıq. Yüksək işləyən Muravə idi. Ne orada da var biraz yaxınlaşdığında fokus istəyir. Bu tərəfdə də var həmən istiqamətdə. İnşallah yığaq qutaraq. Arxasında o batıqlarını düzəldək. Yenə də göstərəcəm sizə. O arxasındakı o batıqları da yenə də biz o əks çəkiz düzəltmişdik. Keçən dəfə siz də görmüşsünüz yayıncı kanalda. Onun vasitəsilə. Bura balaca düzdür batıq deyil. Çox güclü əzikdir yəni. Onun vasitəsilə balaca şey svarkalayırıq ora. Ondan indi yenə göstərəcəm onu çəkib sizə. Deməli dostlar, bayaq demişdim ki şeyin əks çəkizi səs adam deyilmiş. Əks çəkizi göstərəcəm sizə demişdim. Deməli bu əks çəkiz budur da. Onu keçiririk da. Vurmaqla bir də belə çıxdığı yerlərdən döyüb eləyirik ki, o əksinə təzən qayıtmasın da, rahatçılıq olsun.
Bunu böyle vura hamısını böyle çıkartmak lazımdır ki bura düzlensin. Ondan sonra bizim üstüne bu profili koyup gücləndirmək üçün svarkalayacağıq. Burada biraz mesafesi var. Bu mesafəni itirməklə bunu düzləndib tam eğrisini itirip sonra onu svarkalayacağıq bura. Deməli böyle bunu da qurtardıq. Profili belə vurduq bura. Oradan da rezinlərimizi qoymuşduq. Göstermiştim size. Rezinler de koyulub bura. Hamısı yerinde.